bunların əllərində olan sənəd, yəni çertyoj deyilən bir şey, o stolbadan o ikinci qazıntı qazılıb, ondan 2 metroda bəri. Bunların qazdıqları yer, tabi ki qazdıqlar. Keçik o mənim bir əldə bu ki, qadağada duran torpağın bir əlsin. Bax, uçurulan yerlər, bugünkü günü, yəni reestrdə qadağada durur. Bunlar qadağada olan bir torpağı, elə bir ki, qanunu pozublar. Rizvan Muradov neçə həftədir ki, onun mülkiyyətində olan torpaq sahəsinə görə neft kampaniyası Sokar Georgia Petroleum'un nümayəndəliyi ilə mübahisə aparır. Onun bildirdiyinə görə torpaq sahəsi ictimai reestrdə onun adına qeydiyyat olunub. Ancaq Sokar yanacaq doldurma məntəqəsini qanunsuz olaraq tikir. Mənlə Məlikov, Zaur Məlikov, hası ki tikilişinə baxır, mənlə görüşdü, gəldi burada. Söhbət elədik, razılaşdıq, dajı, qiymatını razılaşdıq. Dedi ki, 3-4 gün gözdə mənim juristlərim gələcək, sənlə söhbət eləyəcək, bu işi həll eləyərik. Bilmirdim burada nə var, gəldim mən bura, buradan keçəndə yolda gördüm ki, kran işləyir. Mənim aşağı o kafe bar olan yeri, sinkarları qaldırırlar. Gəldim, türkdür burada. Kimlər ki, tikilişə rəhbəri eləyən türkdür. Mən dedim ki, bu niyə eləyirsiniz? Dedi, bu mənlikdir, zarı məlumdir. 23-də, ayın 23-də suddur. Ayın 23-də apellyasiya suduna veriblər. Qaraskoy sud, bayaq dediyim o 200 kvadratı, onu mənim xeyrimə udmuşam onu. İndi ayın 23-də apellyasiya sududur, ikinci bir suddur, onlar razılaşmıyıblar. Rizvan Muradov məsələni həll etmək üçün məhkəmədən əlavə yerli munisipalitetə də müraciət edib. Marneul munisipalitetinin nəzarət xidməti məsələni ətraflı müzakirə edərək müsahibə verdi. Xidmətimizə Qızıl Hacılı kənd sakini Rizvan Muradovun ərizəsi daxil olub, lazımi sənədləri təqdim edib. Ərizədə qeyd edib ki, 2011-ci ilə qədər bu 400 kvadrat metr ərazi ona məxsus olub. 2011-ci ildən İqtisadiyyat Nazirliyinin öhdəliyinə keçib. 2012-ci ildən isə artıq Sokar Georgia Petroleum'un tabeliyindədir. Muradov təsdiq edir ki, ərazi ona məxsusdur. Sokar Georgia isə təsdiqləyir ki, torpaq sahəsi onların öhdəliyindədir. İndi oktyabrın 23-də yekun məhkəmə prosesi baş tutar. Və onda məlum olacaq kim doğru deyir, kim yalan. Sokar Georgia Petroleum ilə Qızıl Haclı sakininin torpaq sahəsi mübahisəsini məhkəmə müzakirə edəcək. Sokarın nümayəndəsi isə Rizvan Muradovun günahlandırmasını inkar edir. Bizimlə telefon müsahibəsində Zaur Məlikov bildirdi ki, Sokar İqtisadiyyat Nazirliyindən torpaq sahəsini qanuni şəkildə alıb və kampaniyanın tikiliş üçün hər bir sənədi qaydasındadır. Sokar adına, ofisiyalni Sokarın adınadır. Sokarın adına olmasaydı, biz bizi başa düşürüz. Sokarın adına olmasaydı, biz o ikinci işləri apara bilməzdik. Elə belə dördə Sokarın sənədləri var, əsaslandırır sənədlərə görə. Sənədlər olmasaydı, nə sakribu, nə heç kim, qamqiyobu, heç kim bizə icazə verməzdi. Sadəcə saxlayacaqlar da ondan da bitəcəkdi işlə. Mübahisəyə səbəb olan torpaq sahəsinin kimin sahibliyinə keçəcəyi oktyabr ayının 23-də baş tutacaq, məhkəmə prosesindən sonra məlum olacaq.